Bismillah, elhamdülillah, ve salatu ve selamu ala nebina Muhammedin ve ala alihi ve ashabi hecma'in. Ama bad. Zabir bin Abdullah radiyallahu anhu der ki, Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki, Abu Davud Sunen'de ve İmam Hakim Musadrak'ında revayet edirlər hadisi. Ve Allah Resulü sallallahu aleyhi ve sellem qəbri hündür etməyi, onun üzərində oturmağı, tikməyi ve onu artırmağı ve üzerine adın yazılmasını nehy etmiştir, qadağan etmiştir. Ve İslam şəriətinə uygun olarak edilen qəbir bu şekilde, dikilen qəbir daşı bu şekildedir. Onu da biraz yerden hündür daş koyulur ki üstüne yazılmadan yani bilinsin ki burada qəbir var, üzerine oturulmasın vs. Yoxsa hündür şəkilində artırılıb, bir ev şəklində salınıb, üzərində şəkil, ad yazılması Allah Resulü sallallahu aleyhi ve sellem ne eləmişdi? Qadağan etmişdi. Bu şəkildədir, qardaşlar. İslam şəriətinə uyğun dikilən qəbir. Qəbir daşı, qəbirin özü. Ha, qardaşlar, bu şəkildədir. Üstünə ad yazılmır və yerdən biraz hündür şəkildə. Allah'ın izniyle.